Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva Azərbaycanın Amerika Birləşmiş Ştatlarındakı səfirinin radikal erməni qüvvələri tərəfindən təhdid edilməsinə münasibət bildirib. Təəssüflə qeyd etmək istərdik ki, ilk dəfə deyil ki, erməni radikal ünsürlərinin azərbaycanlı diplomatlara, eləcə də bu ölkələrdəki azərbaycanlı icmaların üzvlərinə qarşı yönələn, nifrətə əsaslanan cinayət əməlləri ilə üzləşirik. Ötən ilin iyul ayında xarici ölkələrdə, o cümlədən Amerika Birləşmiş Ştatlarında dinc azərbaycanlı nümayişçilərə, eləcə də diplomatik nümayəndəliklərimizə qarşı radikal erməni qüvvələri tərəfindən son dərəcə aqressiv, təxribatçı əməllərin həyata keçirildiyini xatırlatmaq istərdik. Biz əlbəttə bu kimi əməlləri qətiyyətlə pisləyirik və müvafiq ölkələrdə bu kimi təxribatların qarşısının alınmasına məsul olan qurumların vəzifələrinə tam məsuliyyətlə yanaşmalarını gözləyirik. Məlum olduğu kimi, 1961-ci il diplomatik əlaqələr haqqında Viyana Konvensiyasına əsasən diplomatlara qarşı, onun şəxsiyyətinə, azadlığına və şərəfinə qarşı hər hansı hücumun qarşısının alınması qəbul edən ölkənin məsuliyyətindədir. Vurğulamaq istərdik ki, xarici ölkələrdəki radikal ermənilərin bu kimi əməlləri onu nümayiş etdirir ki, bu insanlar bölgəmizdə sülh və əminamanlığın bərqərar olması, xalqların birgə yaşayışında maraqlı deyillər. Onların bu əməlləri yalnız xalqlar arası ədavət və düşmənçiliyin qızışdırılmasına xidmət edir. Bu isə bir daha onu göstərir ki, xarici ölkələrdəki bu kimi erməni ünsürləri nə Ermənistanın, nə də erməni xalqının gələcək rifahını düşünmürlər. Qeyd edək ki, radikal erməni qüvvələri Azərbaycanın Amerika Birləşmiş Ştatlarındakı səfirliyini və səfir Elin Süleymanovu hədəfə alaraq nifrət zəminində və təhdid xarakterli ifadələrlə dolu kampaniyaya başlayıb.